Bir daha bu mövqeyimde qalıram və aradan keçən müddət sübut edir ki, müşahidələrimdə yanılmamışam. Dediyim kimi, əgər Ermənistan baş qərargah rəisi General Polkovnik Onik Qasparyan həqiqətən Paşinyanı hakimiyyətdən kənarlaşdırmaq istəsəydi, o anlaşılmaz bəyanatlar verməzdi. O, Paşinyanı girov götürərək hakimiyyətdən imtina etmək barədə sənədləri imzalamağa məcbur edə, hakimiyyətin ötürülməsinin güya qanun çərçivəsində olduğunu nümayiş etdirə bilərdi. Bu sözləri Axaraz açıqlamasında məşhur Rusiyalı tarixçi, hərbi ekspert Oleg Kuznetsov İrəvanda keçirilən mitingləri şərh edərkən deyib. Onun sözlərinə görə İrəvanda hazırda hərbi çevriliş elementləri müşahidə olunmur. Stat: Əskərlər kazarmalardadır. Parlament, hökumət və televiziya binası, dövlət bankı, ölkənin digər kredit maliyyə qurumları ordu tərəfindən nəzarətə alınmayıb. İnternet kəsilməyib, aeroportlar da bağlanmayıb. Erməni baş qərargah rəisinin Paşinyanı istefaya çağırması baş nazirin tərəfdarları ilə əleyhdarlar arasında qarşıdurmanın yenidən vüsət almasının səbəb olub. Ordunun özü isə kənarda qalıb. Erməni hərbçiləri bu ölkədə mövcud olan xaosun bir hissəsi olduqları üçün onu dayandırmağa qadir deyillər. Generallar isə bu fonda sabah vəzifəsindən məhrum olmamaq üçün bu gün siyasət oynamaq qərarına gəliblər. Kuznetsov bildirib ki, Ermənistan silahlı qüvvələrinin ali komandanlığı son dərəcədə aşağı olan peşəkarlığı ilə şübhəsiz ki, ötən ilin payızında Azərbaycanla müharibədə məğlubiyyətin əsas səbəbidirlər. Stat: Bundan sonra Ermənistan ordusunun bütün generalları istefaya göndərilməli idi. Onlar isə öz növbəsində tutduqları vəzifə müddətinin sona çatdığını çox yaxşı başa düşürdülər. Bu səbəbdən Nikol onları vəzifədən azad etmədən öncə generallar baş nazirin özünün hakimiyyətdən uzaqlaşdırılmasında iştirak etmək qərarına gəliblər. Həmsöhbətimiz qeyd edib ki, Paşinyan ölkədə baş qaldıran generalların cəzasını verəcək və sonrakı aylar ərzində Qarabağ klanı və ona bağlı olan milyonçuları aktivləri ilə ittiham edəcək. Stat: Köhnə elitanın məhv edilməsi prosesinin dünya birliyi, xüsusən də Rusiya diasporu üçün gözə görünməz olması üçün Paşinyan Qarabağ ideyasından tamamilə imtina edə bilər. Bəlkə də belə bir perspektiv kiməsə fantastik görünür, lakin ona hazır olmaq lazımdır. Statın sonu. Əziz izləyicilər, əgər kanalımıza abunə olmamısınızsa, videonun aşağısındakı abunə ol düyməsini və zınqrov işarəsini basın. Videonu bəyənməyiniz və şərh yazmağınız bizim üçün önəmlidir.